Yoruba çirka baxacaq Qarbaçov, yığdığın necə tıxacaq Qarbaçov. Düşdün əvləh Amerika toruna, şərik çıxdın erməninin zoruna. Qazandığın axacaqdır goruna, qəbrini murdarlayacaq Qarbaçov. Yoruba çirka baxacaq Qarbaçov. Qarabağı Yerevana qatırdın, güya bununla məqsədlərə çatırdın. Puldan ötürü Raisanı satırdın, sonda nəvəsin satacaq Qarbaçov, Yoruba çirka baxacaq Qarbaçov. Lənətləyər xalqım hər zaman səni, o imansız, dinsiz yoldan ötəni. Özün oruç, zatındakı erməni, irsin erməniyə yaxacaq Qarbaçov. Yoruba çirka baxacaq Qarbaçov. Reyqan səni uşaq kimi oynatdı, komünistlərə çürüklüyün anlattı. Ermənilər Raisanı banlattı, onun coru laxlayacaq Qarbaçov, coruva çirka baxacaq Qarbaçov. Perestroyka atmışdın ortaya, aldanıban satılmışdın otaya. İndi bax əvlə, sosialist kitaya, onlar komünizm quracaq Qarbaçov, coruva çirka baxacaq Qarbaçov. Eserini Reyqanlar devirdilər, üzümüzü tam qərbə çevirdilər. Ona görə sənə Nobel verdilər. Ordenə Jordan baxacaq Qarbaçov, Coruba çirka baxacaq Qarbaçov. Allah sənə lənət eləsin. Erməniyə və sənə. Kanala abunə olun.